Deputatlar xalqdan bir iş görmürlər. Nə iş görmürlər? Vallahi heç problem. Yəni özlərini düşünürlər. Bunu deyirlər. Hər üç xeyir. Bir dənə xalq şimdi fikirləşən yoxdur deyir. 125 deputat. Bunu deyə bilərəm. Başqa işdə. Rastınıza bir deputat çıxsaydı, ona sualınız nə olardı? Sualım o olar ki, müəllim, qulluğunda hazıram. Hər vaxt qulluğunda hazıram. Mənim sinif yoldaşım deputatdır, Əhəd Abiyev. Onunla da həmişə şirin dildə danışmışam. Həm də qohumuq, bizim qızaların gəlinidir. Əhəd Abiyev kimlərə canım qurban. Vakil olaraq. Xahiş edirdik ki, bu cəmaatın yaşayışını biraz yaxşılaşdırardılar, biraz vəziyyət çətindir bu dağın. Burada. Mən tanıdığım deputatlar var da, birbaşa tanıdığım deputatlar varsa, rəhs sözlərim bu olardı ki, nə eləyirsiniz, işiniz gücünüz nə gəldi, nə işlə məşğulsuz. Tanım uzaqlarımı nə deyə bilərdim, nə bilim ki, deputat. Onsa olanda olsam, vaziyyəni tanımaq olmur. 10% şəxsi tanışlarımız da onlarla tanışıq, söhbət edirik. Amma həm tanışlarımın, həm də geri tanışlarımın apardığı işlər genel bəş deyil. Yeni Milli Məclisin qanunverici orqanından aşağı səviyyə endiriblər. Amma dostlarımız, neyilək dostu da, dost kimi yanaşırıq. Amma Milli Məclisə deyərdim ki, qanunvericiliyi biraz bulatını yuxarı qaldırın. Maraqlanma. Heç nə. Deməm ki, müəllimin biri deputatdır, heç nə deməm ki. Heç nə. Nə deyə bilərəm ki? Yəni, məsəl üçün, deputatlardan biri bu yaxınları həmkarına deyib ki, 52 manatla dolana bilərdiniz mi? 52 manatla, valla telefonsuz elə 52 manatla fırlan. Yəni stipendiya minimum 55 manatdır, onda həmkarlar 4% tutulur, qalır 53 manatı. Boyla bir ay bir tər fırlanır. Yəni ailə saxlama təbii ki mümkündür. Yəni, bak, 1000 manat da olsa ailənin elə rəsxodu var ki, onu saxlama mümkün deyil, xərcləri var belə deyil. Amma tək bir insan üçün 50 manat sadəcə yaşamaq üçün, yəni yemək, yatmaq, harasa gedmək bəs edir. Amma tam olaraq həyatı yaşamaq deyildi o. Ümumiyyətlə, maraqlı sualdır. Amma hər halda deyərdim ki, heç olmasa cəmaatin içində olursunuz, əhalinin içində olursunuz, bilirsiniz kim necədir, nə vəziyyətdədir. Ağlım kəsmir, heç ondan da bir nəticə çıxarsınlar. Çünki görmürəm əhalinin içərisində. Deputat olmaq nəyinizə yetmir? Acaba aldığınız rəylər, səslər gerçəkmi? Onları soruşardım. Sadəcə buradakı dər deyil, dünyanın bütün deputatlarına sorardım, aldığınız oylar gerçəkmi diye. Bir de maaşınız ne kadar, onu merak ediyorum. Niye sürekli deputatların maaşı artırılsın sözleri geçiyor medyada? Maraqlı sualdır. Böyle sözlerim... Ne bileyim... Yani aklıma gelmedi, belki heyecanlandı. Yəqin ki... Deyərdim ki, bir günlük yerimizi dəyişək görək necə olur da, yəni düşüncələr, zatlar fərqli olurmu? Misal üçün deputat işləyək-işləyək, ayrıca düşünürsən, indi mənim yerimdə olsan necə düşünərsən? Yəqin ki, ona, ürək sözüm ona olardı ki, yerimizi dəyişək bir günlük. Ürək sözlərim olardı ki, soruşardım ki, öz vəzifə səlahiyyətlərini bugünə qədər yerinə yetirdiklər səlahiyyətlərdən razıdırlarmı? Və yaxud da gələcəkdə nə kimi dəyişiklik eləmək istəyirlər?